Ötən illə müqayisədə bu il fındıqda məhsuldarlıq 50%-ə qədər aşağı düşüb. Səbəb isə havaların isti və yağmursuz keçməsidir. Quraqlıq çox təsir göstəribdir. Göstərmənə su yox. Çox zəifdir. Quraq fəsildir, əlbəttə ki. Xırdadır biraz. Bu il məhsuldarlığın aşağı səviyyədə olması qiymətlərə də öz təsirini göstərib. Hazırda 1 kilogram fındığın bazara alış qiyməti keyfiyyətindən asılı olaraq 2 manat 60 qəpikdən 3 manat 10 qəpiyə qədər dəyişir. Bu il yenə Allaha şükür bir balaca qiymət qalxan kimi var, onun da daha axırı nə olacaq bilinmir. Qiymət indi pis deyil, yaxşıdır. 30-35 kilometr biz gəlib oradan bura maşın tuta eləyə, vaxtı körə gəlirik bura hələ də. Bəzi sakinlər bu artıq məsrəfi bir qədər azaltmaq məqsədi ilə mövsüm zamanı elə fındıq bağlarında qalır. Millət burada oturur, çadırlar tikib, özlərinə yer burada oturub yığırlar. Fındıq yığımına avqust ayının sonlarından başlanılır və bu proses havaların yağmurlu və yaxud yağmursuz keçməsindən asılı olaraq 20 gün və ya bir aya qədər davam edir. Əsasən məhsul 3-4 dəfə toplanır. Qeyd edək ki, rayonda ümumilikdə 9418 hektar fındıq sahəsindən 8335 hektarı tam məhsul verməkdədir. Ötən il bu sahələrdən təqribən 9896 ton məhsul götürülüb. Bu ilsə bu rəqəmin xeyli aşağı düşəcəyi gözlənilir. Pərvanə Mustafayeva, Visalə Carçeva, Bəşir Rəhimov, Kanal X Xəbər.